O vaxt hansı qıza yaxınlaşırdım, hansı qıza məktubsa göndərirdim, hamısı rədd edirdi, heç kim məni bəyənmirdi. Mən olsam, Allahınız olsun, mən də eləmərəm qardaş. Hey, mənim stoykam qaçıbdır. Elə bil həkim qulağımdan dardı çıxardı, divara zardan sırmı. Bitmə pas olma pas. Mən öləndən sonra mənim ölü yerimdə nə pul yazılığında da yemək içmək verin qardaş. Elə verənsə sağlığında o pulu verin, aparın borçlarımı, xərclərimi dağıdım. Yeməyi də verin, yiyim cana gəlim, ölməm. Diqqətinizə görə sağ olun. Ayma! Ayma görürsən xaladını toz soran qırılıb. Məni evləndir, arvad alanı, üstə hədiyə xaladını ve toz soran verir, hər şeyi verir. Bu kampaniyi dəyərləndirir, dana. Dedi niye belirlesin? Ben evlenmek istemiyorum. Ben de gördüm çürüyetin aşkımı oraya buraya turluyorum da. Evlendirin daha ben. Ben insanım. Kim benim dalımca danışıp kıyvatımı kırırsa Allah onun belasını versin. Ben kimsenin dalımca danışıp kıyvatını kırırsa demek ki bir bildiğim var. Allah yine onun belasını versin. Kırılmış boğazım, bekliyorlar yol ağzımda onlar. Bir gün beni sorarlarsa susacağım. Bu günə qədər kimin xətrinə dəymişəmsə, qəlbinə dəymişəmsə, dönə-dönə üzr istəmirəm. Haqq eləmişəm, əlmi çindən gəlib, belə yen olsa yen elərəm. Mundar adamsız, xain adamsız, Allahınızı şükür elə ki, dəvə kimisinin üzrünə tüpürməmişəm mən. Alanda qızımsan deyən, sığallayan, əzizləyən, evə gətirəndə minən qaynanələrə ölüm olsun. Halçıları soraqlayan, gəlinin dilini ağzını bağlayan, qurt yağından yağlayan, qaynanələrə ölüm olsun, düzünə gəlinlər, versin can, ayı gəlinlər. Tərbiyədən uzaq olan, pinti olan, pasaq olan, qaynənə üzünə ağ olan, pis gəlinin gözü çıxsın. Baldızlara bax, baldızlara deyir, gün ortaya kimi yatan, gəlinlərdə minsaf tutan, aranı bir-birinə qatan, baldızların başına daş, versin gəlinlər, düzünə gəlinlər. Son zamanlar yerdən qalxan uşaqlar niyə pozğun, niyə azğın, niyə alətə, niyə tərbiyəsiz olur bilirsiniz bəzilər. Çünki ana pol ağacının süpürcü yer süpürməkdən, yer silməkdən istifadə edilir. Halbuki bu pol ağacı bizim başımızda qırılırdı. Həftəyə bir pol ağacı deyir. Nə oldu mən öldüm mü? Anam da başımın dalını dağıdıbdı. Nə oldu öldüm mü mən? Bu pol ağacını iki həftədə bir dəfə dəyişdirmədin, nə oldu? Bu uşaq bir qorxusu olmalıdır. Mineral uşaq adamı. Xoş gəldəmə bax, dolubdu ora. Nə olubdu? Aziz pozğun uşaqlar, özünüzü yığın. Mərhəmətsiz dar. Bizim ki belə ürəyi açıq, ürəyi kövrət, yardım sevər bloggerlərimiz, insanlarımız belə çəki göstərirlər, Türkiyəyə dəstək olurlar, canları sağ olsun, Allah civlərini dol eləsin. Belə ürəyi təmiz insanlarımız var idisa da, niyə o qazilərimiz özünü yandırdı, özlərinə qəst elədi, imkansızlıqdan bu dəqiqə neçəsi dərmanlarına pul çatdırıb ona buna ağız açır. Veteranlarımız işsiz qaldı. Heç kim belə yaya çıxmadı. Orada burada nə oğullarımız itdi batdı. Niyə? Bir dənə də dəstək yığıb özünüzü orada reklam eləyərdiniz. Da bax mən bu qaziyə bunu eləmişəm. Eləyərdiniz da.